Bazar pirajkiləri hər zaman daha dadlı olur. Buna fikir vermisinizmi yoxsa yox? Eyni şeylərlə hazırlasaq da bazarda olanlar çox daha dadlı olur, daha uzun, daha xırçıtılı olur. Bunun səbəbi bilmirəm nədir. İstifadə etdikləri köhnə yağdır, yoxsa böyük tiyanlardır və ya tamam başqa bir şey bilmirəm. Çox baha da olmur. Gedib 10 qəpiyə, 20 qəpiyə aldığınız pirajkilərin ləzzətini evdə nə qədər eləsə tutuzdura bilmirik. Bəlkə də evdə biz daha çox belə yaxşı olmağına çalışırıq, daha düzgün eləməyə çalışırıq. Bəlkə dadını ondan itiririk ya da biz sırf qapqara yanmış yağda bişənin dadını xoşlayırıq, bunu bilmirik. Amma ev üsulu hazırlananda bu göstərdiyim qaydada olur, çox da ləzzətli olur. Pis olmur, amma bazarda bişənin dadını yenə də etiraf edin ki, çatmır. Bəs sizcə bazar pirajkisini bu qədər dadlı edən nədir? Dadı görüntüsündən çox daha yaxşı olan Kayseri yağlamasını hazırladı bu dəfə. Drojdu, süt, su, un əlavə edib. Xəmir yoğurdum. Bunları tam hazırlandıqdan sonra üzərinə yağla əlavə edib bir dənə bir balaca yoğurub qoydum kənarda xəmir acısın. Şirini hazırlamaq üçün xırda doğranmış soğan əti üzərinə əlavə qovururam. Sonra kərə yağı əlavə elədim. Sonra biberlər və tomat əlavə edib bişirirəm. Mən də biraz çox alındı, bir hissəsini götürəcəm. Üzərinə pomidor vurusu və əcədə bişirirsiniz ki, pomidor orada qabıqlar falan qalmasın. Ən sonunda ədviyyatdan sonra üzərinə 2 stəkan su əlavə edib qoyursunuz, dəm podda qaynayır. Aşağıda qeyd etdiyim kimi eyni qaydada inqridiyentləri istifadə etsəz 12 ədəd fətir alınacaq. Fətirləri çox qızan tavada bişirin ki, belə yumşaq formada alınsın və onu mütləq dəsmal arasına saxlayın. Burada əsas məqamlardan fətir yumşaq olmalı. Üzərinə göstərdiyim kimi əti əlavə edirsiniz, sonra bölüb servis edə bilərsiniz. Bütöv halda da yemək olar. Çox ləzzətli alınır. Hazırlayacaq olanlara nuş olsun. Şaka yaptım sevgilim. Əlimdəki qoyunun quyruğu səhv görmür. Sütə əlavə edib bir dənə yumurta. Bunu qarışdırırıq. Üstünə duz vururuq, biraz gözəl. Və üstünə əlavə edib un. Un əlavə elədikcə durmadan qarışdırırıq. Duru bir dənə uxtur alınır. Arılara salam verib ocağımızı qaldırırıq qəşəng. Qoyun quyruğunun qəşəng sacın hər tərəfinə yeridirik. Altdan üstdən göstərirəm. Kömçənin aşağısından tutub belə dairəvi şəkildə sacın üstünə fırada tökürük. Tələsmədən. Tələsəz qoyması alınmayacaq. Bu formada günəşə bənzər bir şey alınır. Bizdə buna maxara deyirlər. Hər iki tərəfini qəşəng bişirəndən sonra götürürsünüz bunu qırağa. Üstünə əridilmiş kərə yağı sürtüb gözləyirsiniz. Üstünə pesokla da yemək olar, balla da, bəkməzlə də, nəyin əksiz yemək olar bunu. Çox ləzzətli olur. Zavtırıqlarda, günorta, ara yerdə fərqi yoxdur. Çox ləzzətli bir yeməkdir. Ayxana payladım. Salam aleyküm. Aleyküm salam. Ayxan da bunu çox bəyənir. Bizə gələndə tez-tez yeyir bunu. Özümüz hazırlayırıq. Saç qalanıbsa, tonqal varsa orada bir dənə qəşəng samovar qaynadırıq. Qaynayandan sonra bir dənə qəşəng çay təbiətin qoynunda. Ləzzət edir. Nuş olsun hamınıza. İstirahat günləri həyat yoldaşım Canı hər zaman nəsə çəkir və deyir, mən sən bişirəni yemək istəyirəm. Bu sloqandan sonra getdim Əhmədlidəki Bravo hipermarketə, marketdəki endirimləri görüb manqal və kömür alırdım. 14 maya qədər olan ət festivalına yararlandım və Qarabağda yetişdirdikləri heyvanların ətini alıb keçdim supermarket endirimlərindən faydalanmağa. Yol üstü öyrəndim ki, Bravo'nun Əhmədli, Köroğlu və 20 yanvar filiallarına özəl 10 may saat 17:10-da manqal parti olacaq. Bu hiperlərə yaxlaşıb isti-isti bişən kabablardan pulsuz dadım əldə edə bilərsiniz. Gərək isti köftənin hazırlanmasına, bunun hazırlanması üçün lazım olan bütün mərcəklər aşağıda qeyd edəcəm. Mərhələlərini hamısını bir-bir yazacağım hər detalına kimi. Burada əsas məqamlardan biri bunu hazırlayacağım. Əlinizi bol-bol su ilə ısladın və göstərdiyim şəkildə açın. Uzağı 2 dənə eləyəndən sonra çox da asan formada bunu hazırlaya biləcəksiniz. Bunu bol yağda, qızğın yağda qızartmaq lazımdır. Hər tərəfi yaxşı qızarandan sonra götürüb belə bir görüntüsü alınır. Gözləyincə bərk alır. Bunu limonsuz qətiyyən yeməyin, limonla çox ləzzətli olur. Hazırlamağı da göstərdiyimdən qat-qat daha asandır. Fərqli reseptlər üçün məni izləməyi unutmayın. Nuş olsun hamınıza. Akasiya çiçəyindən ləzzətli turşu hazırladıq. Alçaları tərtəmiz yuyandan sonra bunları təmizlədim, sapını saxlaya bilərsiniz. Hər banka altına bir ədəd dəfnə yarpağı, bir ədəd sarımsaq, üstündə akasiya çiçəyi. Bankanı belə sirkəlisiniz ki, içərisində boşluqlar qalmasın. Hərəsinə bir çay qaşığı dəniz duzu, üzərinə yarım qaşıq şəkər tozu. Bir dənəsinə mən kababata əlavə elədim, qalanlarına ən üzərindən akasiya çiçəyi əlavə elədim. Üzərinə qaynar su verirsiniz. 10 dəqiqə qaynasaz kifayət edir. Sonra üzərindən bir çay qaşığı salata tökürsünüz. Ukusu da deyirlər. Bunu başa çevirib qoyursunuz. Bir həftəyə hazırdır. Nuş olsun.
Zaqatalanın məşhur qızıl gül mürəbbəsinin hazırlanmağını göstərəm mən sizə. Yığılmış qızıl güllərin ağ hissələrini kəsib götürürəm, çünki bunlar mürəbbəyə acılıq verə bilir. Ancaq ləçəklərindən istifadə edəcəyik. İçindən belə qurtlar çıxa bilər. Qətiyyən qorxmayın, çünki biz bunun hamısını yuyacağıq. Kənarda suyu qaynadırıq. Qaynayan suya ləçəkləri əlavə edirik və yavaş-yavaş qarışdırırıq. Ləçəklər rəngini və suyunu buraxandan sonra qıpqırmızı su qalır. Ləçəkləri götürürük kənara, yüngülcə sıxırıq. Şərbətli suya bir dəstə gül əlavə edirik ki, mürəbbənin rəngi gözəl olsun. Bayaq kənara götürün, ləçəkləri atırıq. Limonu əlavə edə bilərsiniz, amma qabıqsız olsa daha yaxşı olar. Limon duzunu da əlavə edirsiniz. Mürəbbə bu rəngə gələndə hazırdır. Çox super olur. Hazırlamağı yaddan çıxartmayın. Hazırlayacaq olanlara nuş olsun. Ağzım yandı. Şişələrə qiyməti 2 manata düşən kimi dedim tez bazar bu mürəbbəsini hazırlayım. Düzdür, sonradan qalxdı 5 manat oldu. Biraz qabağa düşmüş oldum. Çiyələm sapaqlarını təmizləyib tərtəmiz yumaq lazımdır. Üzərinə də hər kiloqrama 1 kilo şəkər tozu əlavə edib axşamdan qoyursunuz, səhərə kimi qalsın, belə tam şişələrin canına çəksin. Bişirəndə də bir yarım stəkan su əlavə edib bişirməyə qoyursunuz. Vam xodda qaynadıqca üzərinə köpük yaranacaq, o köpüğü götürürsünüz kənara. Yekunda belə bir formanı alır, tam rəngini istədiyiniz kimi olanda artıq altını azalda bilərsiniz. Bunu qablara yığanda soyuyandan sonra yığmaq lazımdır ki, xarab olmasın. İstis yığmağı qətiyyən tövsiyə eləmirəm. Çox ləzzətli olur. Hazırlayacaq olanlara nuş olsun.